dostlar, bu cüsillərlə birlikdə orta qol taktikasını nəzər etmək olar oyuncusunuzun. Həmişə, bəlkə aranızda işitmiş olanlarınız var. Bunun taktikanı isə qısacası izah edəcəm. Daha çox bir videona gəlmək sizə. Və like və yorum atmanızı unutmayın. Və indi keçək videomuza. Səhifəm vurdum penalti vuruşunu. Buradan girirsiniz hücum egzersizinə, yəni hücum şeyinə, yəni hücum idmanına. Buradan qısa zası mən göstərəcəm. Bu orta qol taktikası belə olur. Baxın, tutaq şimala başdan hücuma başlayıram, qapısıma verim ilk əvvəl. Başladım qapısından. İlk başta verirsin belə stoperə, sonra sol bek və ya sağ bekə belə gedirsin. Əgər qabağınızda rəqib varsa, ortadan biraz oynursunuz, sonra isə yenə müdafiəsiyə. Əgər qarşınız adam varsa, sol kanat oyuncunuza verir, sağ kanat oyuncunuza verir və o da vurur, qol olur. İndi biz bunu belə siz başa düşməyəsiniz, ona görə bir bunu oyunda edək. Bəlkə onda başa düşərsiniz. Maç tarzına giririk. Baxın, hücuma başa, santra vuruşunu etdik, qapısıya verdik. Verdik Sergio Ramos'a, baxın rəqibimiz var. Verdik sağ kanat oyuncumuza Lucas Vazquez'a. O da verdi. Ancaq kanatlardan gedəcək. Santra var burada olmamalıdır. Lucas Vazquez'a. İçəridə kim əl qaldırsa onu verdik. Nakamura əl qaldırdı, onu verdik. Lakin bu yaxşı orta alınmadı. İndi mən topu yenidən alım və sizlə birlikdə görüşüm. İndi yenə topu aldıq, gördüyünüz kimi. Qapısı verməsəz olar. Sadəcə deyirəm ki, yəni bunlar üstümüzə gəlməyindən yana. Biraz gəlsinlər. Zaradona gəlir. Verdi Sergio Ramos'a. Ortadan oynuruq biraz. Sabek'in qaçmasını gözlürük. Verir biraz ortadan. O da verir Lucas'a. Pəs yaxşı almadı. Və topu alım. Yenə sizlərlə birlikdə onu. Topu yenə aldım. Duzdum. Almağa çalışım. Bunlar bu tərəfə verəcək. Yıxan, Allah, top, atınlar. Onu belə atamırlar, nəyəsə, kontrataka çıxırıq, gördüyünüz kimi. Sergio Ramos'a verdik, o verdi, sakalan sonucumuz Lucas Vazquez'ə. Qasırdıq onu, qarşısında rəqib var, belə keçdik. Rəqibi keçirik və içəridə pas gözü oyuncumuzu atırıq. Oyuncumuzun başına gəlmədi, yoxsa qol olmuşdu bu. Tutduq topu, dedim amma ala bilmədik. Ramos aldı, baxın yenidən zoom, verdi sağ kanat və sol kanat oyuncumuza. Gonçalo Guedes, içəridə bir pas, o da qol və belə. Bunu əsasən belə çətin oyunlarda, süper yıldız oyunlarında, məsələn mən kanala video çəkmişdim, Liverpool necə olmaq olar, baxın. Orada bu taktikadan da istifadə edə bilərsiniz, lakin o risklidir dediyim kimi. Al topu. Aldı Fabinho. Jung Song Ryong verdi Nakamura. İndi tək o sağ kanatdan olmur, indi mən göstərəcəm sizə. Başqa sol kanatdan deləmək olur. Baxın, indi verirəm mən. Samuel Umtiti'yə, yəni mənim sol bək oyuncuma. Ancaq qıraqdan gedirsiniz. Baxın. Gedirəm. Verdim Gonçalo Guedes'ə. Gonçalo Guedes verdi. Onu qasırırıq. Ki onun qarşısında rəqib olmasın və veririk. Immobile. Mənim olsam biraz pistonu yaxşı vuranmır.
Nasıl böyle videonun gelmesini istedim. Bir like, bir yorum atmayı unutmayın. Eğer bu videoya 5 like gelse, bu sadece salam atarak onu da göstereceğim. Yani salam rehberini təqdim edeceğim. 5 like gelenden sonra Manuel Fernandez, Lucas Vazquez, Allah'ta gördüğünüz gibi Immobile burada olmamalıdır. Neyse verdi. İçeri mən çok pis veririm, ona göre olmadı. Lakin siz bunu edə bilərsiniz. Hətta bir dənə qol ataq yaxşı. Elə videonu sonlandırım. Allah'tım, Allah'tım, Allah'tım. Hətta bir dənə çalımla qol ataq. Qoymayacağım ben onu. Çıx qapısı. Baxın, yenə həmin taktikayla. Veririk biraz ortayla. Fabinho. Son Godeş. Godeş edir. Karşında rəqib var. Onu atmaq üçün salam edirsiniz. Baxın. İttim. Lucas Vazquez attım. O da vurdu və gol. Daha sonra belə videonun gəlməsi. Bir like, bir yorum atmaq. Unutmayın. Sağ olun, salamat.